Əvvəlki təəssürat yarana bilmir. Əvvəlki təəssürat yarana bilmir. Bəxtim elə yatıb oyana bilmir. Ürəyim heç kimə inana bilmir. Mən daha sevməyin daşını atmışam. Həsrəti bağırmaz qalıb yara. Ayrılıq qəlbimə vursa da yara. Yaxşı yol demişəm gedəndə yara. Dalıcan gözümün yaşın atmışam. Mən daha sevməyin daşın atmışam. Əvvəlki təmsuran yarana bilmir. Əvvəlki təmsuran yarana bilmir. Bəxtim elə yatıb oyana bilmir. Ürəyim heç kimə inana bilmir. Mən daha sevməyim daşın atmışam. Həsrəti bağrımın az qalıb yara, az qalıb yara. Həsrəti bağrımın az qalıb yara. Ayrılıq qəlbimə vursa da yara. Yaxşı yol demişəm gedəndə yara. Dalınca gözümün yaşın atmışam. Mən daha sevməyin daşına atmışam. Yarda ayrılığın fərqinə varıb, deyir ki, bu sevgi daha qurtarıb. Mən alan üzüyü geri qaytarıb, hirsimdən qoparıb qaşın atmışam. Mən daha sevməyin daşın atmışam. Kömək olmadı yağışın qarın, köməyi olmadı yağışın qarın. Həsrətin alovu doya bilmədi şairin bu səfin bu günahların. Nə yağış nə də qar yuya bilmədi. Mərhəmət açandan səf olub axı. Gəl indi başa sal fələy zalıma. Onun kefsiz günü kef olub axı. O fələy acımaz mənim halıma. Sınmış ümidləri təsəvvür elə. Yıxılan bir evin dirəyi sınıb. Şair də eyniylə yaşayıb belə özü dik dayanıb ürəyi sınıb. Elə sındırmısan sınan ürəyi, qışın şaxtası da dondura bilmir. Adamın həsrətdən yanan ürəyi aytıram, bəxtinin şəmini yandıra bilmir. Tamaşa eylə, ey könlüm bu aləm, gör nə aləm deyil. Bahar əyyamı gəlmişdir, həvası cana məlhəmdir. Gecə gündüz lətənləşməyək bu gündən. Eydi Novruzdur, sular sofrağa can vermiş. Misalin al bir zəmzəmdir. Olaydı qismətim yavrəm, tutaydım da mənim yarım. Deyəydim dilbəra səndən, bu nazin səndə bu nazı nə çəmxəmdir. Mənim dilbərdiyim dilbər, dilaralar dilaralsın. Deyərsən bəs mələkdir bu,
deməsən nəsli Adəmdür Fıraqı hicri yar ilə Mənim də qəmlərim var dünya Xəlayıq bilməyir ancaq Deyirlər hancı bir qəm deyir Deyirlər hancı bir qəm Könlümüzü açtı Necep Muğamdan Könlümüzü açtı Necep Muğamdan Şair de başlasın şirin kelamdan Şair de başlasın şirin kelamdan Gel okuyak bir yerde ehtiramdan Ehvalımız bahar teravetlidi Ehvalımız bahar teravetlidi Ehvalımız bahar teravetlidi Ehvalımız bahar teravetlidi Süflelere şan düzün, koyan zumun sil olsun Şöyle saçalan oğlum, biri de benim olsun Süflelere şan düzün, koyan zumun sil olsun Şöyle saçalan oğlum, biri de benim olsun Semeni nazlı gelin, imze belinde çömer Baharın elçisi değil, meleğine Seven könül değme yansın alışsın Şair de koy mehebbetten danışsın Seven könüle değme yansın alışsın Koy bu bayram akşamında barışsın Hansı ki aşık yara hesretlidir Hansı ki aşık yara hesretlidir Ehvalımız bahar teravetlidir Düşen de türleyi dilber hayal ayak şanlar Mehebbet ehli düşer mi? Melale yakşamlar Düşer de türneyi dilber Hayale yakşamlar Mehebbet ehli düşer Melale yakşamlar Akşamlar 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 Şamiyana Akşamlar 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 Düşen
baxdığınıza doyuram. O məhzəm axşamlar, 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 şam yanar, axşamlar, axşamlar. Şərab yarısıdır içəndə, biraz da qəm gəmçirə. Hörmətli tamaşaçılar, bu bizik verilişi efirdədir. Mən Fərqanə Gülağa qızının təqdimatında. Bu havadan görürsünüz ki, bayram əhvalı ruhiyyəli bir verilişlə evlərinizə qonaq gəlmişik. Novruz bayramına aparan yolun çərşənbələrini qeyd edirik. Əziz tamaşaçılarımız hər həftə biri-birindən dəyərli qonaqlarımızla bir yerdə. Studiyamızın bugün də çox maraqlı qonaqları var. İstəyərdim onları təqdim edim və başlayaq. Xalq mahnılarımızın mahir ifaçısı. Çox hörmətli xanəndəmiz Ehtiram bəy bugün bizimlə bir yerdədir. İkinci dəyərli qonağımız isə şair meyxanaçı Orxan Lökbatanlı. Xoş gəlmişsiniz əziz qonaqlarımız.
Bu əziz günlərdə hər birinizi xoş gördük. Orxan bəy, buyurun. Xoş gördük sizləri də. Hər birimizə inşallah düşərli olsun bu bayram. Mən təbrik edirəm sizin də bayramınızı, xalqımızın da bayramı, dostlarımızın da, musiqisi dostlarımızın da. Bu il bizə, bu ilin əvvəli biraz çətin gəlsə də, axır amma gözəl oldu. Mən bu qələbə münasibəti ilə də xalqımızı təbrik edirəm. Əhvalımız da ki, gözəldir. Ehtiram kimi qardaşla, bu musiqisilərlə sizin kimi özəl veriş aparan bir xanımla bizim əhvalımız necə olmalıdır? Əlbəttə, gözəl olmalıdır. Təşəkkür edirəm, var olasınız. Ehtiram bəy, xoş gəlmişsiniz. Çox sağ ol, Fərqana xanım. Mən də sizi bir dahakı dəvətinizə görə öz təşəkkürümü bildirirəm. Bütün xalqımızı da gözəl bayram əhval-ruhiyyəli verilişlə salamlayıram. Və hər kəsin də bayramın təbrik edirəm. İnşallah, Orxan qardaşımız demişkən, düşər uğurlu olsun xalqımıza, elimizə. İçi biz qarışıq. Ehtiram bəy, Bakı kəndlərində çərşənbə axşamlarının özəlliyi, marağı, sizdə qəşən söhbətlər olmalıdır bugün. Bakı kəndlərində indi biraz demək, cılızlaşmaq biraz pis çıxar. O vaxtı biz çox, o çərşənbə ki gəlirdi, tonqal yandırmaq üçün bilmirdik bu paxışqa yandırırdı, bilmirdik bu paxışqa təzədir, köhnədir. Gedib onların hamısını gətirirdi, birini oğruyurduq, birini belə gətirirdi, hamısını elə yandırırdıq ki, qonşular da şikayət edirdi bizdən ki, paltarlara uqarı tüsü deyil, bunu təzdən yumaq məcburiyyətində qalırıq. Yəni belə o eşqlə bir gün qabaqdan, hətta 5-ci günü də kimsə demişdi bizə ki, 5-ci gün də olar. O müstəhəb kimi də biz 5-ci gündə yandırırdıq, 2-ci, 5-ci gün yandırırdıq. Mən belə bir şey eşitmişdim də, nə bilim. Yox, o uşaqların belə bir şey uşaqlığında var da biz eşitmişdik belə bir şey. Mikrofona zəhmət olsun, Orxan bəy. Bəlkə də onu biz o uşaq fikrimizdən, özümüzdən sarmışdıq. Amma o var idi, düz deyir Ehtiram qardaş. Əvvəl ümumiyyətlə bayrama maraq bir başqa cür idi. İndi gənc nəsil müasiriyə doğru gedir. Əslində müasiriyə doğru getmək mən demirəm pisdir, yaxşıdır. Amma ki, bəzi şeylər var, onları unutmaq olmaz. Çünki bizim adətim, bu Novruz bizim adətlərimizi, ənənələrimizi əks etdirən bayramlardan biridir. Əvvəl tamam başqa maraqla olurdu. İndi məsəl üçün uşağa deyirsən ki, həyətdə tonqal yandırıblar, düşək həyətə deyir ki, o planşetdə zatda tapır tonqalı, deyir burada var da. Dövr başqa dövrdür əndi. Ehtiram bəy, deyirsiniz ki, o təkərlərə oğurlayıb yandırırdıq da və sura axtarmırdılar sizi. İlk dəfə oldu. Yox, bizdə elə bir ki, biz... Siz baxırdınız ki, onlar yəni lazımsızdır, yoxsa təzələri də aparırdınız? İndi baxa bilərəm, yəni ki, onun şüporları var, yoxsa o vaxt heç biz onu fikirləşmirdik, təzədir bu. Gəldi, yandırırdı da. Mikrofona zəhmət olmasın. Bağlar olurdu həyətdə də məsəl üçün. Hərəm bir dənə özünə məxsus balaca bağ olurdu. Aha. Ki, oturub orada çay sirdi, söhbət edirdi məhli. Həmən bağların hasarlarını inandırım sizi ki, nə bilim, orada qurulmuş ağaz. Heç nə qalmırdı da, hamısını qırırdı uşaq vaxtı. Özü də ki, bəhsə olurdu da bu. Elə bir, hə, bizim məhlədə hündür olsun tonqal, o birisi məhlədən hündür. O belə çox gözəl idi, meyrim. Özü də, o bağın sahibi də, o təkərin sahibi də, yəni heç nə demirdi də, yəni uzaq başı biraz danlayardılar adamı. Bilirlər ki, bu bayram üçün yanıb, ona görə heç kim. Özü bir başqa maraq vardı, Orxan bəy, o vaxt bir dadı duzu da başqa idi, çərşənbə axşamlarının, bayramların. Amma bugün elə bir adiləşib, maraqsız gəlir adama. Hə, qabaq papaq atardıq bayramda, ən yadımda qalanlardan biri oldu, çünki evdə də olurdu, ha, evdə məsələn, şəkər evdə indi o, yəni kasıbına, imkanlısına baxmır da, hər evdə bayram havası olur, şəkər bura pişir, paxlava pişir, qoğaq. Amma evdə nə qədər olur olsun, o ki, papaq atırdın qonşuya, o üç dənə şəkər bura qoyurdu ora. O elə bil ki, evdə bişəndən dadlı gəlirdi adama da, uşaq ağlayıb da, interesini. İndi amma, indi çox qəribədir ki, indi valla nə bilim, demək olar ki, qalmayıb heç o adətdən çoxuna. Əməl eləmirlər, ya uşaqların yadından çıxır get-gedə. Hə, get-gedə etir, amma ki, saxlamaq lazımdır o, dadı-duzu saxlamaq mənə elə gəlir, yaxşıdır. Hətta Orxan bəy, bax, bayaq biz danışırdıq Ehtiram bəylə. Novruz bayramının, bax, o ən yaxşı adətlərindən, ən maraqlı adətlərindən biri də oydu ki, evdə pişən yeməklərdən qonşulara pay gedirdi, aş aparırdılar. Amma çox təəssüflər olsun ki, bugün heç kim istəmir ki, kimsə kiminsə qapısını döysün, o ki, qala aş gətirsin. Bilirsiniz nə tərdir? Bugün valla dövran elə dəyişilib ki, məsələn, bir binanın bir blokunda, deyək ki, bir mərtəbədə qalan qonşular. Yaxın tutun mikrofonu zəhmət. Əvvəl məsəl üçün, mən Löşplanda böyümüşəm. Bizdə bina məsələn 5 mərtəbə idi, hər mərtəbədə 2 qapı var idi. Ancaq
Elə olurdu ki, valla mən qonşuda yatıb qalırdım, qonşunun uşağı bizdə yatıb qalırdı, evə bir kəlmə zəng vururdu ya qapı döyülürdü ki, uşaq bizdə narahat olmayıb. İndi təəssüflər olsun ki, hər mərtəbədə bu yeni tikilən binalarda 8 qapı var, 10 qapı var, heç kimi tanımır. Bu böyük təəssüf eləyəsi halda, ha, doğrudan. Yəni, çünki atalar bunu boş yerə deməyib, uzaq qohumdansa deyir, yaxın qonşu yaxşıdır. Çünki sənin birinci dadıva çatan insan odur, burnun qanasa, bir başvu hadisə gəlsə. İndi sizə heç kim heç kimi tanımır. Heç kim indi istəmir də xon qapısını kimsə döyürsün. Hə, o yaxşı halda öyr yəni. Yaxşı halda. Səbəb nə oldu bax belə Orxan bəy, bax belə. Vallah nə bilim, dövran dəyişdi, dövr dəyişdi. İnsanlar biraz soyuqlaşdı. Bu mən həmişə bu barədə yaşım az olsa da həmişə qohum əqrəbənin də içində bu barədə söhbət edirəm ki, yəni bu Allahın da xoşuna gələn bir şeydir. Bu hətta mənə gəlir şəriətdə də var ki, insan gərək qohumların yad eləsin. Yad eləsin. Hə. Amma əksinə olur, ged-gedə yaddaşırıq. Belə yad eləməkdənsə belə yad eləyirik. Amma Orxan bəy, baxmayaraq, bax, bugün tanınırsınız, sevilirsiniz. Gedirsiniz bayramlaşmağa, bilirsiniz də, bayramımızın ən gözəl də, bax, Novruzun ən gözəl adətlərindən biri də o idi ki, gedib, bax, yaxınlarımızla, doğmalarımızla, bəli, mütləq gedib bayramlaşmaq lazımdır. Bəli, bəli, bəli. Amma baxmayaraq ki, bax, bugün üzdəsiz, tanınırsınız, tamaşaçı sevgisi qazanmışsınız. Kimin qapısını açırsınız bayram axşamı? Valla bayram axşamlarında gedirəm, bibilərim gedib təbrik edirəm bibilərimi də. İnşallah ayın 20-sində hara gedəcəksiniz? Əmilərimi də gedib təbrik edirəm. Çox vaxt əmimin evinə gedirəm. Çünki uşaqlıqdan onu bir başqacı çox istəyirəm. Hətta mən əmimi o qədər çox istəyirəm ki, atam hərdən qısqanır ki, sən əmimi hamıdan çox istəyirsən. Hə, mən əmimi çox istəyirəm. Gedirəm onlara məsəl üçün. İndi onlarda evdə, həyət evidir, əlverişlidir bayramı keçirtməyə. Orada tonqal qalıram ki, qoy, üzr istəyirəm, balacalar da, uşaqlar da, gələn nəsil də görsün ki, nə təbii bölmüşük biz. Adam biraz onda uşaqlığı yadına çıxır, lap uşaqlaşır. Hə, yəni belə o qayda qanunu mən şəxsən öz evimdə, öz ailəmdə saxlamışam, yaşadıram, borcumu da yaşatmaq ki, qoy uşaq da görsün ki, atam bayramda bizi apardı əmsigilə, başqa ilə ki, sabah o da öz övladların, öz gələcəkdə uşaqların aparsın əmsigilə, bibisigilə. Maşallah, yəni məndə bibi də çoxdur, 6 dənə bibim var. Maşallah, Allah can sağlığı. Elə hərəsində bir gün qonaq olsun, bayram qutarır. Heç evdə nəsə pişirməyə ehtiyac yoxdur. Hə, valla. Sən ocağım, Bakı canım, doğmay Azərbaycanım, sənin Mansalay Bakı, sənin bir damla qanım. Sən ocağım, Bakı canım, doğmay Azərbaycanım, sənin Mansalay Bakı, sənin bir damla qanım. Başının hər bir yeri bizə doğmadır əzizdür. Fir ocağım, Bakı canım, doğmay Azərbaycanım, sənin Mansalay Bakı, sənin bir damla qanım. Dahi sənətkarların görürük məmləkətlərin, ehtiramın xoş gördüm bugünkü söhbətlərin. Neçə ildir dolanırıq biz Bakının kəndlərin, neçə ildir dolanırıq biz Bakının. Həm ruzi yerimdir, həm də ki can dərmanım, həm ruzi ocağımdır, həm də ki can dərmanım. Bir ocağım, Bakı canım, doğmay Azərbaycanım, sənin Mansalay Bakı, sənin bir damla qanım. Sən Azər torpağımızı neçə illər saxladıq qəlmi
bizdə qəndağımızı Bu il azad eylədi gözəl Qarabağımızı Day nə həsrətim qalıb, nə dəşi qalıb icranım Day nə həsrətim qalıb, nə dəşi qalıb icranım Pirozağım, Bakı canım, dolmay Azərbaycanım Sənin man sanay Bakı, sənin bir damla qanım Pirozağım, Bakı canım Sənin bir damla qanı Yan səmənlər açanda Bülbül bağa uçanda Yan səmənlər açanda Çəkəndə, baxıb hər kəs görəndə Gözəl veriş çəkəndə Hər kəs bizi görəndə Fərqanə xanım elə səndə Xatırlayarsan bizi Hər il yaz bahar gələndə Xatırlayarsan bizi Xatırlayarsan, xatırlayarsan Xatırlayarsan məni Xatırlayarsan, xatırlayarsan Xatırlayarsan məni Arzular çox ömür az Mən olmayan da bir yar Arzular çox ömür az Mən olmayan da bir yar Dolaşan da gülşəni Xatırlayarsan məni Öpsün yanağını dağlar ey küləyəm
Təşəkkür edirəm Orxan bəy. Allah səsinizə qüvvət versin. İnşallah hər birimizə düşərli olsun bu əziz günlər. Allah Taala hər birimizə can sağlığı, ruzu bərəkət nəsib eləsin bütün evlərə. Ehtiram bəy, unudulmuş adət-ənənələrimiz var. Nə qədər xəbərdarsınız bax o unudulmuş, yaddan çıxmış adət-ənənələrimizdən. Bizim bilmədiyimiz, sizin bildiyiniz, bax böyüklərdən eşitdiyiniz adət-ənənələrimizdən istəyərdim danışasınız. Vallahi biz nə qədər xəbərdarsınız? Mən bu verişə gələndə atamdan, dayımdan öyrəndim bir-iki dənə şey. Onlar mənə dedilər ki, papaq deyirlər, papaq olmurdu. Aha. Torba atılırdı o vaxtı. Torba. Torba atılırdı. Papaq. Yaxşı qarşılanmırdı papağı atmaq. Papaq. Yəni kişi papağın yerə qoymaq. Kinoda var, bir papaq üçün də bir bilet alır, papağın yanında qoyur. O vaxtı başqa cür nə. İndi də elə Bakı kətlərində çoxsun papaq, o vasmi papaq deyirlər belə. Başqa cür papaqlar var ki, köhnə kişilərin papağından hələ də taxanlar var. Hı-hı. Də var. Yəni ki torba atılırdı. Papaq yox, torba atılırdı. Bunu bilirəm. Belə yəni onlardan eşitdiyim, bildiyim. Hı-hı. Bir də biz əslində indi paxlava, şəkər bura, məsələn qoğal çox yerlərdə indi olur. O vaxt elə gözlənilirdi ki, o vaxt gələcək, onda olacaq. O da onun elə bir ki marağında olurdu. Hı-hı. Bir də səmənə alvası deyirlər, soğan alvası deyirlər. Bu Bakıda olur, başqa yerdə necə olur Hı-hı. bilmirəm. Elə bir ki buğda suyundan hazırlanan bir şeydir. Hı-hı. Onda o qədər ədva vururlar, o qədər belə maraqlı dadı tam olur onun. Onda hər adam pişirə bilmir. Yox, onu pişirəndə böyük bir, bir dəfə nənəm ildə pişirəndə görmüşdüm mən, böyük bir şey pişirirdilər, onu nə qədər əziyyət çəkirdi. İndi o əziyyəti çəkən az-az olar, yüzdə bir olar, yalmıyor. Söhbət yəni peşəkarcasına pişirməkdən gedir də, təbii ki pişirməyi hamı pişirə bilər, yəni orada nəyəsə qarışdırsan ki, səmənə halvası olsun. O ocaqda, o ab-havada, Bakı kətlərində, yəni o ocaqdan deyirəm, Bakı kətlərində hələ də toylar var ki, yemək ocaqda pişir. O dad olsun deyə. Bu gün də. Maşınla odun alınır. Mütləq Ehsan bəyin qonağı olmaq lazımdır. İnşallah. Nə vaxt gəlsə. O söz yerinə çəkmişəm. Məsələn, Güzdəy kəndi var. Bizə yaxındır, Loşputana çox yaxındır. Bakımızın Güzdəy kəndi. Elə Ehtiramla da orada çox elçənliklərində olmuşuq. Məsələn, Güzdəy kəndinin bozbaşı adla deyilir. Hı-hı. O bozbaşdan, yəni bütün Bakının kəndlərində olur ki, mağar toylarında bozbaş bişir. Amma Güzdəyin bozbaşından, o dadı heç bir kətdə bozbaşdan almaq olmaz da, yəni. Adnan deyilir. Güzdəydi, Hökməlidir. Hökməli kəndidir, Qobu kəndidir, onlar yaxındır, amma Oranın düzdür, Küftə bozbaşı deyil, başqa. Güzdəyin Küftə bozbaşından yoxdur. Ocaq, orada da ocaqda bişir, hə? Hə, elə Hökməlidir də, Qobuda da, bir çox kəndlərimizdə, Onxanda, Mərdəkanda, Şuvalanda, Maçdağada. Bugün əzəndə, mağar toylarında, yəni qaz var da bugünkü şəraitdə, istəsələr qazda bişirərlər, amma o odunda, ocaqda ona görə bişir ki, Ehtiram qardaşım demişkən, onun dadı, tamı qalsın üstündə. Barışdım, tənhalığa alışdım. Sən isə ən gözəl arzuları, ən şirin duyğuları məhv edib getdin. Yarım, bəlkə də heç özün də bilmədən qüruruna aldanıb səhv edib getdin. Ged artıq sən, getmisənsə dönmə geri. Bu nağılı, bu əsəri bitirək geçsin. Ged artıq sən, getmisənsə dönmə geri. Bu kədərli nəğmələri bitirək geçsin. Axı niyə ən gözəl arzuları, ən şirin duyğuları məhv edib getdin. Yarım, bəlkə də heç özün də bilmədən qüruruna aldanıb səhv edib getdin.
canım, sensiz canım çok yanır. Seni kalbim hey anır. Yine hayallerin canlanır, yine başım fırlanır. Ah niye en güzel arzuları, en şirin duyguları mahvedip gittin yarım? Belki de hiç özünde bilmeden gururuna aldanıp sehvedip gittin. Artık sen yetmişsense dönme geri, bu nağılı bu eseri bitirey geçsin. Gel artık sen yetmişsense dönme geri, bu kederli nəğmeleri bitirey geçsin. Besliye en güzel arzuları, en şirin duyguları mahvedip gittin yarım. Belki de hiç özünde bilmeden gururuna aldanıp sehvedip gittin. Ah niye en güzel arzuları, en şirin duyguları mahvedip gittin yarım? Belki de hiç özünde bilmeden gururuna aldanıp sehvedip gittin. Təşəkkürümü bildirirəm. Allah səsinizə qüvvət versin, Allah can sağlığı versin. Orxan bəy, inanclara, deyimlərə münasibətiniz necədir? Bax, sizin üçün nə qədər öz təsdiqini tapmış fikirlərdir? Məsəl üçün, bir il öz evində, öz ocağında olmasan, 7 il öz evində, öz ocağında olmasan, bax, belə deyimlər var da. Və yaxud, nə bilim, qabağımdan qara pişik keçdi. Nə qədər inanırsınız, bax, bu kimi deyimlərə? Bunu yəqin o vaxt elə deyiblər ki, hamı evdə olsun da, bayramda. Mən elə başa düşürəm ki, yəqin o sözü ona görə deyib böylər ki, hamı evində işində keçirsin bayramı. Ancaq o qara pişik keçdi, nə bilim, nə təhər oldu. Mən biraz elə şeylərə inanan adam deyirəm. Nəyə görə? Çünki bir dəfə bu barədə söhbət düşürdü dostların arasında. Mən bir dənə söz dedim, hamının gülmək tutdu orada. Dedim, qardaş, indi mən maşınla gedirəm, tutaq ki, bir magistralda sürət də var da, bir 90-100. İndi bu momentdə də mən çatmamışdan pişiyin biri keçdi belə, mən nə tər saxlayayım maşını ki, qaydım dalaya bir yana. Yox, qaydın evə. Bu, hə, bu, valla məntiqsiz bir şeylərdir. Məntiqsiz, tək səbirdir. Valla elə olub ki, məsəl üçün, mən məsəl üçün özümdən götürüm ki, o qədər tək səbir olub ki, işlərim də elə yaxşı getmişəm, işimin arxasında. O təsadüfən də üst-üstə düşüb, səbir Allahın adıdır. Nə qədər insan səbirli olsa, səbirli hərəkət eləsə, o qədər işlər yaxşı gedir. Mən elə gəlirəm, Kərbəla. Siz nə qədər inanırsınız, bax, bu inancılara, deyimlərə? Valla inanmağa belə pis çıxar desəm qəti, doğrudan da inanmıram. Çünki o qara pişiyi deyirlər, qurbam Allah, Allah Taala pişiyə elə bir hikmət verib ki, pişiyi hardan atsam belə bel üstə düşmür. Bu Allahın heyvanı elə bir heyvandır ki, bu heç vaxt o bel üstə düşməz. O bir rəvayətə görə var ki, Həzrət Əlinin elə bir ki, əl çəkib pişiyin belinə, ona görə o yerə düşməz. Mikrofona Orxan bəy. Pişiyi yəni yanı heyvandır ki, o məsciddə buraxılır, məsciddə olur. Yəni o Peyğəmbərin vaxtından. Allahın seçdiyi bir o heyvana, yəni ki, seçdiyi yəni donuzu Allah Taala insana haram buyurur. Ancaq pişiyi ki, o cürünə, məsələn, belə istəkli pişiyi olur. Har onu ağrıyır, pişiyi gəlib orada oturur. Ayağını ağrıyır, pişiyi o cürünə, bu pişiyi qabağından keçsə nə olar? İnsana Allahın nəzəri insanın üzərində olsun. Allahın nəzəri, Allah məsələn bir şey istəsə, o olar. İstəməsə, heç nə də olmaz. Bir insan, məsələn, o bir qismətdir, o bir şansdır, indi naxış deyir ona, bu Allahın qismətidir. Naxış 21-ci əsrin sözü olar, ya köhnə bir söz olar. Allah istəyir ki, bu Orxan, ya siz, ya bu qardaşlar, musiqilər tanınsın, sayılsın, seçilsin. Onun, yəni ki, bu Allah bir insanı istəyirsə, sayılsın, seçilsin, ona kim neynəsə də boş bir şeydir. Gözdə də inanmırdım, ancaq gördüm, doğrudan da göz var. Yəni, göz nədir? Yəni ki, göz nə var? Yəni ki, ananın, atanın belə, yəni evlada gözü deyə bilər, yaxşı mənada deyə bilər. Başqa bir şey yox. Nəfs olar, ancaq qara pişik yox da, pişik heyvanın, pişiklə qoya, bu gündən bağlayab pişik mövzusun ki, doğrudan da elə deyil. Təbii ki, bunlar hamısı.
hamısı zarafatdır. Orxan bəy, bu əziz günlərin ən gözəl adətlərindən biri də odur ki, dünyasını dəyişənlərin bax, məzarını ziyarət edirik. Bir şey xahiş eləyəcəm Orxan bəy. Bax, bu yaxınlarda da sizin həmkarınız. Bəli, bizim dostumuz, elə hamımızın dostu, hamımızın qardaşı, Allah rəhmət eləsin, Kərbəlayı Vüqar qardaşımız. Gənc dünyasını dəyişdi. Mən bayaq meyxanada da qeyd elədim, Vüqarın da adını çəkdim. O hansı ki, orada bir bənd dedim, dalğalar çırpır özün sahilə sakit. Biz ona Vüqarla bir yerdə demişdik. O birisi meyxanada Aydın da yad edim, Allah rəhmət eləsin ona və bütün dünyasını dəyişən sənətkarlarımıza, meyxanslara, ümumi sənətkarlarımıza Allah rəhmət eləsin. Onlar bizim qəlbimizdə iz saxlayan sənətkarlardır. Buyurun. Allah rəhmət eləsin. Xahiş eləyəcəm, bax, bu elə əziz günlərdə Vüqar Biləcərini yad edək. Bax, meyxanı ilə Orxan bəy. Buyurun. Bilirəm ki, sən də biləsən şair, biləsən şair, biləsən şair. Bəlkən buna şərə edəsən şair, edəsən şair, edəsən şair. Deyirəm ki, sən də biləsən şair, biləsən şair, biləsən şair. Bəlkən buna şərə edəsən şair, edəsən şair, edəsən şair. Vüqarsız halımızı yaman itirdi, heç özümüz bilmədi, haşan itirdi. Biz Vüqarı həddindən cavan itirdi. Kaş yenə dünyaya gələsən şair. Səni biz vaxtından cavan itirdi. Kaş yenə bu dünyaya gələsən şair. Deyirəm ki, sən də biləsən şair, biləsən şair, biləsən şair. Buna çarə edəsən şair, edəsən şair, edəsən şair. Bizlə birgə göründü, onun bir sözün Orxan indi düşündü. Tələsir bir qərib ölüm üçün indi, bir zaman toylara tələsən şair. Tələsir bir qərib ölüm üçün indi, bir zaman toylara tələsən şair. Deyirəm ki, sən də biləsən şair, biləsən şair, biləsən şair. Bəlkə buna çarə edəsən şair, edəsən şair, edəsən şair. Niyə aydın gedib dad edirik biz, onların ruhunu şad edirik biz. Vüqar səni hər zaman yad edirik biz. Ruhun şad olurmu görəsən şair. Səni hər zaman Vüqar yad edirik biz. Ruhun şad olurmu görəsən şair. Kaş yenə bu dünyaya gələsən şair. Deyirəm ki, sən də biləsən şair. Bu, indi hal-hazırda dediyim meyxana ki var, qafiyə ki var, bu Elşən İlyənin birində elə rəhmətli Vüqarın da, rəhmətli Aydın da iştirak elədiyi bir toyda deyilən qafiyədir. İkisi də orada olub. Ona görə məhz bu qafiyəni dedim ki, hələ hər ikisini yad eləyim. Allah hər ikisinə rəhmət eləsin. Oradan Aydın üçün Vüqar demişdi o sözü ki, tələsir bir qərib ölümsün indi, bir zaman toylara tələsən şair. Allah hər ikisinə rəhmət eləsin, hər ikisi haqq dünyadadır. Bilirsiniz, adam danışdıqca da, yad elədikcə də kövrəlir. Çünki Azərbaycan xalqı onları sənətkar kimi itirib, amma biz dost kimi itirmişik. Dost dedikisi biraz ağır olur.
Allah rahmet etsin. Təbii ki, yad edirik, qəbirlərini də ziyaret edirik, evlərini də ziyaret edirik. Yaxınlarına, qardaşına, buğanın qardaşı, atası, mən. Yəni o evə 17 il gedib gəldiyim ev olub, bizim evə də həmsinin buğarı ilə gəlib gedib. Biz çox yaxın dost olmuşuq buğarla, sənətdən də əlavə. Çox ağır itkiydi bizim üçün. Allah rahmet etsin. Təbii ki, Allah Allah'ın yani məsləhətidir. Allah'ın məsləhətinə yenə şükür. Acı da olsa, ağrılı da olsa yenə də Allah'ın məsləhətinə şükür. Təbii ki, əlbəttə. Allah can sağlığı versin. Dünyadan keçənlərə də Allah rəhmət eləsin. Bu bayram əhval ruhiyyəli verilişimizdə gəlsin yenə də muğamlı meyxanalı bir ifamız. Təbii ki, sağollaşırıq artıq. Danışım dərdimi qulaq as mənə. Bir vaxt sevgim idi ən əsas mənə. Nə qəbir gərəkdi, nə də yas mənə, mən elə sağ ikən ölən adamam. Yarda imdadıma gəlmədi mənim, sevgimi mənimlə bölmədi mənim. Bir nəfər qədrimi bilmədi mənim, dərd odum mən bunu bilən adamam, mən elə sağ ikən ölən adamam. Ümidin ipləri tez-tez yığılır, yenidən arzular bir də doğulur. İçim qan ağlayır, ürək dağılır, yalandan üzündə gülən adamam, mən elə sağ ikən ölən adamam. Şairi ağladıb gülən adamın, hər gecə ağlıma gələn adamın, məni ürəyindən silən adamın, şəklinin tozunu silən adamam, mən elə sağ ikən ölən adamam. Nə təbim qalıb da, nə də avazım, dinmir əvvəlki o dinən sazım. Ay ehtiram, qoymayın kədərli şeirlər yazım, gücünən bir özünə gələn adamam, mən elə sağ ikən ölən adamam. Cəmalım istədim görəm, dedin ki olmaz, olmaz o yaya. Görəm, dedin ki olmaz, olmasın. Nə olar ki səndə dilbəra, bu olmaz, olmaz, olmasın. Bu olmaz, olmaz, olmasın. Bahar fəsli sən özünə səmən, çiçək bəhanə döyəm. Bütün sevənlərin gözü ümidi güldəhanə döyəm. Üzüm deyil lalə gül mənəyə. Cahanda gül bəhanədür, dedim dedin sevən gərək. Bu qədri sözbaz olmasın, nə olar ki səndə dilbəra. Bu olmaz, olmaz, olmasın, bu olmaz, olmaz, olmasın. Əlacı var
dedin ki yer hadiyan deyil, bəd avaz olmasın ne olar ki səndə dilbəra. Bu olmaz, olmaz, olmasın, bu olmaz, olmaz, olmasın. Yansam sevgilimin şeklini gensen yeğen, sevgilim güzel diye sen de güzelsek, nazına satanda fırsadan el çek, koy onun nazını ben özüm çekeye. Çək onun qaradan qara telini, çək onun qaradan qara telini, çək dənsan çək onun incə belini, gözünə çatanda saxla əlini, gözünə çatanda saxla əlini, zalalan gözlərin mən özüm çəkim, zalalan gözlərin mən özüm çəkim, dolanıram gözləri darıxıram sənin üçün, axtarıram tapam səni, darıxıram sənin üçün, dolanıram gözləri darıxıram sənin üçün, axtarıram tapam səni, darıxıram sənin üçün. Bəlkə də mən üçün gözəlim, sən də intizardasan, görüşmürük nə vaxtı gör, çox giley güzardasan. Heç bilmirəm hayandasan, heç bilmirəm ardasan, gəzirəm bütün şəhəri, darıxıram sənin üçün. Çox darıxmışam, gülüm sənin üçün, mən darıxmışam, gülüm sənin üçün. Çox darıxmışam, gülüm ey sənin üçün, mən darıxmışam, gülüm sənin üçün. Gəl qəlbimi gətir dilə, darıxıram sənin üçün. Sənsiz günüm dönüb ilə, darıxıram sənin üçün. Gəl qəlbimi gətir dilə, darıxıram sənin üçün. Sənsiz günüm dönüb ilə, darıxıram sənin üçün. Çıx qarşıma gülə gülə, darıxıram sənin üçün. Sənsiz günüm dönüb ilə, darıxıram sənin üçün. Gülüm sənin üçün, mən darıxmışam, gülüm ey sənin üçün. Çox darıxmışam, gülüm sənin üçün, mən darıxmışam, gülüm ey sənin üçün. Az qalıb ki usanmışam, qəlbi sıxmağımla, mən də ilham almışam, sənə baxmağımla. Bircə sən bir xəbər oldum, bu darıxmağımla. Hamının vardır xəbəri, darıxıram sənin üçün. Çox darıxmışam, gülüm sənin üçün, mən darıxmışam, gülüm sənin üçün. Çox darıxmışam,
bunu biz demiştik vüqar ilə sakit sakit dalgalar çırpır özün sahilə sakit sakit qoy aparsın məni son mənzilə sakit sakit ölürəm son nəfəsimdir daha canan uşağım ölürəm son nəfəsimdir daha canan uşağım gələndə məndə sevi sevgi İnsaf elə dön gəl geri ey sevgili yarım İnsaf elə dön gəl geri ey sevgili yarım Allahuma peyğəmbərimə tarıma qurban Allah gecəli ay kimi rüxsarıma qurban Eyli qaşıva sürdəyilər tazı və qurban Təşəkkürümü bildirirəm əziz qonaqlarımız. İnşallah bax əvvəldə qeyd eləmişəm əziz tamaşaçılarımız sizə də, əziz qonaqlarımız sizə də. Hər birimizə düşərli olsun. Hər birimizin evinə ruzu, bərəkət, can sağlığı nəsib eləsin Allah Taala. Orxan bəy, təşəkkür edirəm. Çox sağ olun. Biz də sizə təşəkkür edirik ki, bizi yad elədiniz bu bayram ərəfələrində, bayram günlərində. Biz də xalqımızı təbrik edirik ürəkdən. Bol-bol ruzulu, bərəkətli olsun. İnşallah bütün çətinliklər, bütün dərd, qəm, hamısı keçmişdə qalsın inşallah. Gələn illər daha da gözəl gəlsin, daha da təravətli gəlsin. Bir daha təbrik edirəm xalqımızı. Yəqin onları ehtiram qardaşım qeyd eləyəcək bir-bir. Mən ehtimada da təşəkkür edirəm ki, gəldi mənlə burada əziyyətimizi çəkdi. Digər musiqisi qardaşlarımıza da təşəkkürümü bildirirəm. Allah sizləri var eləsin. Toxunmadığımızda mövzular qalmadı. Hə, bütün mövzulardan danışdıq. İndi bayramda çalışdıq ki, bayram əhval rühəsində danışaq. Amma təbii ki, siz düz vurguladınız onu ki, yad eləmək lazımdır. Yəni, müəyyən sənətkarlar var ki, onlar bizim qəlbimizdən heç vaxt silinməyəcək, xalqın yaddaşından heç vaxt silinməyəcək. Ehtiram bəy, ürəkdən təbrik edirəm. İnşallah sizin ailənizə də, ocağınıza, evinizə düşərli olsun. Bax, sizin də xalqımıza təbrikləriniz. Buyurun. Çox sağ olun. Bir daha öz minnətdarlığımızı bildiririk. Yəni, öz adımdan. Mən
Yaxşı dostları, qardaşları həmişə yad eləmək lazımdır. Bayaq Orxan qardaşımızla söhbət eləyirdi Vüqar haqqında. Allah qəni qəni rəhmət eləsin. O insanda bir başqa bir ab hava vardı. Onu tanıyan, tanımayan, ilahi elə bir şirinliyi vermişdi ona ki, onu hər bir kəs istəyirdi. Tam başqa bir aləm idi. Allah yaxşı qardaşlarını canı sağ eləsin. Allah Vüqara da, Aydına da, bütün sənətkarlarımıza, yaxşı sənətkar dəfələrlə. Həzibaba Hüseynovdan, Tələt Qasımovdan elə şeylər istəyirdi bizdən ki, onu hələ oxuyan bilər, ancaq o da bilirdi. Yəni o qədər istəyirdi, o qədər, yəni ki, onlara o qədər qulaq asırdı. Allah yaxşı dostlara, qardaşlara, dostlarımıza salamlayırıq buradan. Həmişə deyirlər, bizi çıxırsan, efirdən salamlamırsan. Bakı kətdə olan Zığ kəndindənəm mən özüm. Dostlarımıza salamlayıram. Bir də bizim əziyyətimizi çəkən qardaşlara, Etimad qardaşımıza, Sintisatırda, Tarda Ruslan qardaşımıza, Kamanda Fərruq qardaşımıza, ses rejissorumuza təşəkkür edirik. Allah hamısının canı sağ eləsin. Əziyyətlərin bizi halal eləsinlər. Xalqımızı da bayram münasibətilə təbrik edirik. Allah Taala həmişə xoş təravətli günlər qismət eləsin. Hər kəsə içi biz qarışıq inşallah. Təbii ki, inşallah hər birimizə düşərli olsun, hər birimizin evinə ruzu, bərəkət, can sağlığı nəsib eləsin Allah Taala. Belə əziz tamaşaçılar, bu biz idik. Mən Fərqanə Gülağa qızı ilə. İnşallah Allah ömür versə gələn həftə bu günündə, bu saatında yeni evlərinizə qonaq gələcəyik. Sağ olun, salamat qalın. Bilməm niyə göz yarıma bir kanəyə bildi. Onsuz elə bil ki, dəbini qanəyə bildi. Sevgide iller boyu müşkün. Ah etmededir mən kimi bir bina və bülbül. Beş gün məni rüsvay cahan eylədi ey gül. Beş gün məni rüsvay cahan eylədi ey gül. Aləmdə görür xanəsi viranəyə mindi. Aləmdə görür xanəsi viranəyə mindi. Bilməm niyə öz yarıma bir canəyə mindi. Yandı bağrım ona dəymə, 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 dedim ona.
qıram hər neynəsə hamısını əla edib şairin də ilhamın səsi ilə bərpa edib düzdür bax bu nəğməni çoxları ifa edib sən elə ifa eylədin yaman yatdı ürəyimə sən elə ifa eylədin yaman yatdı ürəyimə bir gözələ vuruldum dedim ona dəymə dəymə bir gözələ vuruldum dedim ona dəymə dəymə qarşı gözü qaraldı yandı bağrım ona dəymə qarşı gözü qaraldı yandı bağrım ona dəymə qaşı gözü qaraldı yandı bağrım ona dəymə qarşı gözü qaraldı yandı bağrım ona